Xüsusi təyinatlı qüvvələrin komandanı vəzifəsinə icraçı təyin edilib. Bu barədə Müdafiə Naziri general-polkovnik Zakir Həsənov əmr imzalayıb. Əmrə əsasən xüsusi təyinatlı qüvvələrin komandanı vəzifəsinin icrası general-mayor Akif Pirverdiyevə həvalə edilib. Akif Pirverdiyev 44 günlük vətən müharibəsində iştirak edib, prezidentin sərəncamı ilə zəfər ordeni ilə təltif olunub. Qeyd edək ki, Akif Pirverdiyev xüsusi təyinatlı qüvvələrində xidmət edib. O, daha öncə bu qoşun növündə komandanın maddi-texniki təminat üzrə mavini olub. Sonradan xüsusi təyinatlı qüvvələrinin qərargah rəisi vəzifəsinə yüksəlib. Xatırladaq ki, xüsusi təyinatlı qüvvələrin əvvəlki komandanın general-leytenant Hikmət Mirzəyev idi. Vətən müharibəsi qəhrəmanı bir müddət əvvəl Müdafiə Nazirinin mavini quru qoşunların komandanı təyin edilib.